Əziz Laçınlılar və Laçınları sevənlər qardaşlar, görün Laçın təbiəti Allah təala təbiətin gözəlliklərindən 99%-nı deyirəm ki Laçına verib. Qardaş, gedib xarici zadda belə yer axtarırsınız. Baxın da bax bu yerlərə baxın görürsən də, mənzərəyə baxın görün. Bax qardaşlar, baxın gözəlliyə baxın. Şükür. Şükür Allah'a. Bax duman, dağ, çay, meşə hamısından var, hamısından var. Bəli, 4 fəslin burada hamısı da var. Bax gözəlliyə bax. Şükür, şükür Allah'a, şükür. Şükür. Maşallah olsun, maşallah olsun, qəşəng. Bəh, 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 bəh. Super, super, super. Qartallar yuvası Laçınım mənim. Məhəbbət Kazımova Allah rəhmət eləsin deyir də şair Osmanın sözlərini yazdığı şeirdir. Qartal olub dağlarında süzəydim. Bax belə dağlarda deyirəm oğlu. Dağların mənzərəsinə bax. Hamısı tarixi əsərdir. Şükür Allahın yaratdığına. Şükür, şükür.